necə işləyir, hansı komponentlər var, hər komponent öz-özlüyündə nə işi görür, necə işləyir. Bunlar haqqında danışacağıq. Düşünürəm ki, hər JavaScript developerin mütləq və mütləq bilməli olduğu bir mövzudur. Əks halda yazdığın kodların hansı acılıq arxada işləyəcəyini ən azından başa düşməyəsin, ən sadə formada deyirəm. JavaScript arxada event loop üzərindən işləyir. Birmənalı şəkildə bunu bilməliyik. Deməli, event loop özü nədir? JavaScript runtime vaxtı arxada event loop istifadə edir. Bizim kodlarımızı event loopla run edir, bizim yazdığımız eventları event loopla manage edir, lazım olduqda onları yazır, hansısa bir küyə orada saxlayır, lazım olanda onları işə salır və s. Bütün bu işlərin hamısını görən event loopdur. Və event loopun 3 əsas komponenti var. Macro task, micro task və bir də call stack. Call stack haqqında detallı bir video çəkmişəm. 15-20 dəqiqə belə bir videodur. Detallı call stack haqqında demək olar ki, hər şeyi izah etmişəm. Lazım olsa o videoya baxa bilərsiniz. Bu dərsdə call stack-a çox girməyəcəm. Bir neçə cümlə ilə ifadə edəcəm. Əsasən, macro task və micro task üzərindən davam edəcəyik. Keçək növbət prezentasiyaya və baxaq görə event loop əslində necə işləyir. Deməli, ən sadə şəkildə 3 əsas komponenti var. Call stack-dir, micro task-dir, macro task-dir. Call stack-in gördüyü iş çağırılan funksiyalarla bağlı məlumatlar özündə saxlayır. Micro task queue, macro task queue callback-ləri özündə saxlayır. Və event loop özü də sonsuz bir dövrdür. Bizim çağırdığımız funksiyonlar hansısa asinxron kod varsa, onda onları gətirir əlavə edir bu küylərə. Məsələn, set timeout var burada. Set timeout asinxron sayılır. Onun da ötüsündə callback vardır. Set timeout-un callback-in birbaşa gətirib atmır call stack-in içərisində. Onu gətirir atır bu küylərə. Küylərdə saxlatdırır onu. Nə vaxt ki, call stack-də bütün funksiyalar işin bitirdi, bütün sinxron kodlar icra olundu, hamısı işin bitirdi. Ondan sonra event loop sırayla birinci micro task queue-də olan callback-ləri götürür özünə, gətirir yığır call stack-in içərisində. Daha sonra macro task-da olan callback-ləri gətirir yığır call stack-in içərisində. Burada nə başa düşdük? Demək, prioritimiz nədir? Birinci, sinxron kodlar birbaşa əlavə olunur call stack-ə event loop tərəfindən və call stack onları tək-tək başlayır icra eləməyə. Daha sonra sinxron kodlarımız tam bitəndən sonra event loop micro task queue-də olan callback-ləri gətirir call stack-ə. Onlar başlayır icra olunmağa. Onlar da bitəndən sonra gəlir macro task-da olan macro task queue-də olan callback-ləri gətirir call stack-ə. Sonra da onlar başlayır icra olunmağa. Birinci sinxron, sonra micro task, sonra macro task. Acıllıq budur. Və bunların hamısını edən event loop-dur. Event loop gedir, yoxlayır, call stack boşdurmu yoxsa yox. Event loop gedir bu funksiyaya baxır, sinxrondurmu yoxsa yox. Sinxrondursa birbaşa əlavə edir bura. Asinxrondursa gəlir bu da gözlədir onları və s. Bütün prosesi icra edən event loop-dur. Event loop-un görmək istədiyi iş ümumiyyətlə nədən ibarət? Bildiyimiz kimi JavaScript single threaded proqramlaşma dilidir. Yəni eyni anda bir dənə işi görə bilir. Bizim bu call stack-imizə biz 100 dənə də funksiya çağırırsaq, o funksiyalar acil şəkildə icra olunur, bir-bir icra olunur. Eyni anda iki funksiya birdən icra olunmur. Yəni ona görə də call stack-də 10 dənə funksiya çağırmışıqsa, 10 dənə gəldi, yığıldı call stack-in içərisinə. Daha sonra call stack onları tək-tək icra edir və sənin o call stack-in dayanmamalıdır. Call stack-in əgər dayansa, sənin səhifən başlayacaq donmağa. Çünki bütün funksionallıq call stack-də baş verir və sənin call stack-in işləməsə, call stack dayansa bir müddətdir, bütün səhifə donacaq. Bunun üçün nə etməlidir? Event loop çalışır ki, elə bir şərait yaratsın ki, call stack heç vaxt dayanmasın. Call stack işin həmişə davam edətsin. Məsələn, event loop götürüb set timeout deyək ki, 5 saniyə verilir. Set timeout-u götürüb gətirib atsa call stack-in içərisinə birbaşa. Bu bizə nə deməkdir? Yəni call stack bütün call stack işlərini dayandırmalıdır. 5 saniyə gözləməlidir ki, set timeout bitsin. Sonra keçib başqa bir iş görməlidir. İndi düşün ki, bu 5 saniyə verməyib 1 saat vermirsən. Nə olacaq onda? Call stack 1 saatlıq dayanacaq. Yəni, səhifədəki heç bir funksionallıq işləməyəcək. Buna görə event loop çalışır ki, bu kimi halları nəzərə alır. Məsələn, set timeout deyək ki, 1 saat icra olunur. Set timeout-u göndərmir birbaşa call stack-ə. Set timeout-u gətirir, yazır macro task queue-yə. Həmin o 1 saat macro task queue-də nə vaxt bitsə, ondan sonra event loop baxır. Call stack də boşdursa əgər, macro task-da set timeout-un vaxtı bitib, tamam. Call stack də boşdur.
Əgər belədirsə, Ubuntu onda gedir set timeout-u macOS-dan götürür, gətirir qoyur call stack-ə. Və nəticə etibarilə nə baş vermiş oldu? Call stack-də funksiyalar acı şəkildə öz işinə davam elədi. Bir saat set timeout-u gözləməyə məcbur olmadı. Ubuntu arxada belə işləyir. Əsas məntiqi budur. Keçək növbəti slaydımıza və baxaq görək macOS küyü nədir. macOS küyüyə callback küyü də deyirlər. Bu da başqa bir məşhur adıdır. Ümumiyyətlə, bir şey yadda saxlayın. macOS küyünün adı birdən çoxdur. Mesaj küyü deyirlər, task küyü deyirlər, callback küyü deyirlər və s. Mən bildiyim bunlar. Bilmədiyim də indi nə qədər adlar var, Allah bilir. Ümumiyyətlə, bir şey yadda saxlayın. MicroTask küyünün adı çox vaxt 90% yerdə standart olur MicroTask küyü. Yerdə qalan bu formada nə küyü eşitsə, 90% bilin ki, MicroTask küyüdür. Gəlin indi MicroTask küyünün necə işlədiyinə diqqətlə baxaq. Deməli, MicroTask küyü də bir data abstraksiyadır. Hansı ki, FIFO məntiqi ilə işləyir. Birinci girən, birinci çıxır. Və özündə hansı callbackləri saxlayır? Set timeout-un içərisində yazdığımız callback-i, set interval-a yazdığımızı, set immediate-in içərisində yazdığımızı, set immediate-də set interval-a bənzər bir timer-dir, Node.js-də işləyir. Sadəcə priority-si obüstlərdən yüksək. Daha sonra event-ların içərisində, məsələn, on click, on key, onların içərisində yazırıq biz event-lar. Onların içərisində biz callback-lər yazırıq. Həmin callback-lər də burada saxlanılır. DOM-la bağlı olan işlər də burada saxlanılır. Və ümumi olaraq, burada yuxarıda siyahıda gördüklərinizin hamısının callback-ləri saxlanılır macOS küyüdə. Bura yazdığım ən çox bilinənlərdir. Yəni, bu siyahını uzada bilərik. Bu siyahı uzana-uzana gedə bilər. Ən vacib və ən çox bilinməli olan şey bunlardır. Bu 5 dənəsidir. Daha sonra, macOS daha böyük ölçü taskları icra eləmək üçün istifadə olunur. Və onun icrası çox vaxt, daha çox vaxt alır, daha uzun vaxt alır. Adından da göründüyü kimi, macro task, digərinin adı nədir? Mikro task. Makro nisbətən daha böyük ölçülü tasklar, daha çox vaxt alan tasklar sayılır. Və bunların başqa adları da var. Bayaq dediyim kimi, callback küyü, task küyü, mesaj küyü. Bu, indi mən bildiklərimdir, bilmədiklərimdir, illa ki bir neçəsi olacaq yəqin ki. Ən məşhur olan bunlar, ən məşhur adları bu formada işlə bilərsiniz. Ona görə həmişə yadınıza saxlayın. MicroTask küyü gördünüzsə, bilin ki, MicroTask küyü ilə həmin küyüdür. Onunla 90% yerdə eyni yazılır. Yerdə qalan o mövzu ilə bağlı başqa bir küyü görsəz, bilin ki, 90% MicroTask küyüdən söhbət gedir. MicroTask küyü nədir? MicroTask küyü də dediyim kimi FIFO məntiqi ilə işləyir. Yəni, birinci girən ilə birinci də çıxır. Bu da bir data abstraksiyadır. Özündə saxlayır promisləri və Mutation Observer API ilə bağlı olan callbackləri. Promisin callbacklərini saxlayır və Mutation Observer API ilə bağlı olan bütün callbackləri özündə saxlayır. Ən əsas saxladığı callback bu ikisidir. Yalnız da bu ikisini saxlayır, xeyr, başqa şeylər də saxlayır. Amma ən əsas saxladığı callbacklər bu iki dənə şeyin callbackləridir. Daha sonra və adından da göründüyü kimi mikro taskdır, balaca tasklardır və makro taskdakı funksiyalara, callbacklərə nisbətən daha çox prioritiyə sahibdir. Yəni, birinci bunlar həmişə icra olunur, daha sonra macOS-da olanlar icra olunur. Yəni, ona görə bura yazılıb ki, fikir versiniz, balaca tasklardır və as soon as possible icra olunmağı gözlənilir. Daha sonra, özündə saxlayır promise-lə mutation observer API-dən əlavə, queue microtask deyə bir funksiya var. Bunun gördüyü iş microtask-a manual olaraq hansısa bir funksiyanı əlavə eləməkdir. Bu funksiyana gəl istifadə edirsinizsə, onda bunun içərisində göndərdiyiniz funksiya ki var ya, bunun da içərisində bir callback göndəririk də, bunun içərisində göndərdiyimiz həmin o callback-də saxlanılır yenə microtask küyüdür. Və process.nextick var. Bu da Node.js ilə bağlı olan bir funksiyadır, metoddur. Və bu da yenə bununla bağlı olan callback-lər də saxlanılır microtask küyüdür. Dörd əsas şey var. Promise, Mutation Observer API, əsas bu ikisidir. Daha sonra queue microtask. Bir dəqiqə, burada səhv eləmişəm. Bu, R olmalıdır. Nəysə, onu düzəldirəm sonra. Queue microtask, bir də process.nextick. Bunlar da yenə saxlanılır microtask küyüdə. Əsas bu dörd dənəsidir. Siyahını yenə dediyim ki, uzada bilərik, çox şey var. Prosta, əsas olan bu dördüdür. Keçən indi növbəti slayda, baxaq görək başqa nəyimiz var. Deməli, set timeout ilə bağlı da bir dənə incə nüans var. Sizə bunu da diqqətinizə çatdıram.
Deməli set timeout biz əgər 5 saniyə yazmışıqsa, bu o demək deyil ki, bu set timeout-un içində yazdığımız kod mütləq və mütləq 5 saniyə sonra icra olunacaq. Xeyr. Biraz əvvəl mən nə izah elədim? Dedim ki, burada fikir verin. Dedim ki, set timeout gəlir əlavə olunur MacOS Q-yə. O 5 saniyə işin bitirən kimi o icra oluna bilməz. Event loop baxmalıdır, yoxlamalıdır. Əgər call stack boşdursa, həmin o set timeout-un callback-ini gətirib atacaq call stack-ə, ondan sonra həmin o set timeout icra olunacaq. Yəni, bu da nə qənaətə gəlir? Set timeout ola bilər ki, siz 5 saniyə vermişsiniz. Amma 5 saniyə bitən kimi o dəqiqə icra olunmur. Biraz daha uzun vaxt çəkir. Səbəb nədir? Çünki ola bilər ki, sizin set timeout-un vaxtı bitib, amma call stack doludur. Call stack-in işi bitməlidir ki, set timeout icra olunsun. Call stack-də böyük ehtimal ki, ola bilər funksiyalar çoxdur. Sənin yazdığın set timeout-un da saniyəsi 1 saniyədir. Amma yenə də gec icra olunur. Niyə? Çünki call stack-də yer yoxdur. Bu da bir incə nüansdır, bunu da bilməyiniz vacibdir. Deməli, biz həmişə yazımızda saxlayırıq ki, set timeout-un içində verilən timer o demək deyil ki, bu kod mütləq və mütləq 5 saniyə sonra icra olunacaq. Bu o demək ki, 5 saniyədən sonra ən tez nə vaxt icra edə bilirsənsə elə. Bu o demək. Keçək indi növbəti example-a baxaq. Deməli, belə bir kod istəyəcəyimiz var. Biz dedik ki, birinci həmişə sinxron kod icra olunur. Daha sonra mikrotask, daha sonra makrotask. Burada sinxron kodumuz hansıdır? Birinci konsolloqlarda asinxron heç nə yoxdur. Bir konsolloq try-in içərisində var, fikir verirsiniz, konsolloq finish yazın. İkinci x1 var, daha sonra x3 var. Burada acılıq necə olacaq? Set timeout-un da içərisində 0 vermişik. Yəni, bu o deməkdir ki, əslində, bu da tez işləməlidir. Çünki 0-dır saniyəsi, məntiqlə, sadə şəkildə düşünəsə olsaq, set timeout-da o dəqiqə işləməlidir. Niyə? Çünki 0-dır. Amma acılıq necə olur? Həmişə birinci bizim konsolloqlarımız işə düşür. Konsolloqlarda birinci x1 işə düşür, çünki ən birinci bu çağırılıb. Daha sonra set timeout-a gəlir, baxır ki, set timeout asinxrondur. Bunu ümumiyyətən atır Q-yə, bunu icra eləmir. Düşür aşağı sətirə. Gəlir tries-in içərisinə. Bu funksiyanın içərisində nə var? Burada da yenə konsolloq var. Amma ki, konsolloqdan qabaq dövr 0-dan başlayır. 999.000 nə qədərsə gedir. O dövr bitirir işin. Ondan sonraki konsolloq icra olunur. Yəni, birinci bu konsolloq çıxdı. Set timeout getdi, düşdü Q-yə. Bu hələ gözləyir. Tridis-in içərisində dövr bitdi. Növbəti konsolloq icra olundu. Daha sonraki sətrə düşür. Konsolloq X3. Bu da yenə sinxron kod olduğuna görə acılıqla icra olunur. X1, finished, X3. Normal acılıqla gəlir və ən sonda set timeout icra olunur. Yəni, set timeout-un asinxron olduğuna görə gəlir düşür ən axıra. Bu da bu formada. Bunu da dediyim kimi, eyni səbəb, bayaqçı səbəbdir. 0 saniyə set timeout işin bitirsə də, call stack-də iş bitməyib deyə, set timeout o dəqiqə icra olunmur. Ən axırda, bu dövr falan bitəndən sonra, ki, 0-dan çox zaman çəkəcək o, 0-dan daha uzun vaxt alacaq. Yəni, set timeout normalda 0 saniyədən sonra icra olunmalı isə, burada olacaq bir neçə saniyədən sonra. Niyə? Çünki burada böyük bir dənə dövrümüz var. Bu da bu formada. Gəlin, indi bir dənə də real həyatdan olan nümunəyə baxaq. Deməli, bunu mən bir oğlanın medium məqaləsindən oğurlamışam. Oğurlamışam deyəndə götürmüşəm oradan. Çox maraqlı bir yanaşmaydı, maraqlı bir nümunədir. Deməli, nə deyir? Deyir ki, bir coffee shop düşünün. Coffee shop-u da JavaScript environment kimi düşünün. Coffee shop-a yaxınlaşdınız, bir dənə coffee sifariş elədiniz. Coffee-ni sifariş eləmək qısa bir vaxt aldığı üçün, çox xırda bir proses olduğuna görə, biz buna deyirik mikrotask. Adlandırırıq onu mikrotask kimi. Coffee-ni sifariş eləyən vaxt bizə bir mesaj gəlir. Bir mesaja cavab yazmaq istəyirik. Və mesaja reply eləmək də əslində çox cüzi bir vaxt alır, bir saniyəlik bir şeydir. Buna da mikrotask deyə bilərik. Tamam mı? Coffee-ni sifariş eləməyə də mikrotask dedik.
Kofe sifariş edən vaxtı bizə gələn mesajları cavablandırmağa da mikrotask dedik. Və biz yerə otururuq, gözləyirik ki, kofemiz hazırlansın. Kofenin hazırlanması artıq uzun müddət alır. Ona görə biz buna makrotask deyirik. Çünki bilmirik bizim kofemiz nə qədər vaxt hazır olacaq. Və bundan nə başa düşürük? Fikir vericisə, bizim kofenin hazırlanması əslində 5 dəqiqəlik bir proses olsa belə, ola bilər ki, bu 1 saat çəksin. Niyə? Çünki kofe hazırlayan adam məşğul ola bilər. Kofe hazırlayan adamı call stack kimi düşünün. Yəni, call stack məşğul olandan sonra istəyir sənin set timeoutunda olan saniyə 1 saniyə olsun, istəyir 0.1 saniyə olsun, fərq eləmir. Bu set timeoutu işə salacaq mexanizm məşğuldursa, set timeoutun saniyəsinin bir mənası qalmır. Yəni, ona görə də biz otururuq, gözləyirik. Bu kofenin nə vaxt icra olunmağı artıq kofe düzəldən adamdan asılıdır. Biz ona görə bu prosesə deyirik makrotask. Bilmirik nə qədər vaxt alacaq, amma bilirik ki, bir müddət alacaq yəni. Ani baş verən bir proses deyil. Kofe düzəldən adamı call stack kimi düşünürük. Yəni, kofe düzəldən adamı call stack kimi düşünürük. Adam məşğul oldusa, fərqi yoxdur. Sənin işin 1 saniyəlik də olsun, 5 dəqiqəlik də olsa, sən gözləməlisən küyüdə. Və həmin o küyədə mikrotask, makrotask küy deyirik. Yəni, sənin orada gözləmən, sən özünü bir callback kimi düşün, gəlirsən makrotaska, orada başlasan gözləməyə. Kofeni düzəldən adamı da düşün call stack kimi. Event loop gəlib baxacaq, nə vaxt ki, kofe düzəldən adamın, yəni call stackin işi bitdi, onda gələcək, sənin sifarişini götürəcək, başlayacaq hazırlamağa. Ümid edirəm ki, bu example bir məna qatdı prezentasiyaya və daha rahat başa düşüldü. Bu formada və bir də prioritlər, bayaq dediyim kimi. Birinci həmişə sinkron kodumuz işləyir, sonra mikrotaskda olan callbacklərimiz, daha sonra makrotaskda olan callbacklərimiz. Bunu mütləq və mütləq yadda saxlayın, çox vacib bir şeydir bu. Və indi keçək başqa bir slaydımıza və orada da bir nümunəmiz var. Bu nümunələr nə göstərir? Deməli, burada sinkron kodumuz yoxdur. Sinkron kodumuz olsaydı, birinci sinkron kod işə düşəcəkdi. Sinkron yoxdur burada. Ancaq asinkron kodlardır hamısı. Və asinkron kodların da öz aralarında dedik ki, birinci mikrotask küyüdə olanlar işə düşür, daha sonra makrotask küyüdə. Bu da onun GIF variantıdır. Göstərir ki, birinci mikrotask küyüdə hər şey tam bitəndən sonra keçir makrotask küyüyə. Keçək indi bir dənə də example-umuz var. Example-umuza da baxaq. Deməli, belə bir kod istəyəcəyimiz var. Biz nə dedik? Birinci həmişə sinkron kod işə düşür. Bir mənalı şəkildə. Sinkron kod bu da nədir? Konsollog 1-dir, bir də konsollog 7-dir, düzdür mü? 1 ilə 7. 1 ilə 7 işə düşdü bu öz yerində. 1 ilə 7-dən sonra nələr var? Promise var, bir də set timeout var da. Set timeout harada saxlanılır? Makrotaskda. Promise harada saxlanılır? Mikrotaskda. Birinci hansı işə düşürdü? Mikrotask. Demək ki, onda birinci promiselərimiz izlə olunacaq. Birinci olacaq 3. Birinci promise işə düşdü. İkinci promise işə düşdü, amma konsola heç nə vermədi. Tamam. Getdi set timeout-u çağırdı. Yəni, elə bil ki, mikrotask küyüdə idi. Mikrotask küyüdə vaxtı gələndə getdi set timeout-u çağırdı. Set timeout da getdi düşdü makrotask küyüyə. Tamam. Yəni, bu hələ gözləmədədir. Növbət sətrə düşürük. Növbət sətirdə mikrotask küyüdə olduğuna görə 5 də başlayır icra olunmağa. 5 də icra olunandan sonra artıq biz hara gəlirik? Baxırıq ki, mikrotask küyüdə hər şey bitdi də, promislər hamısı getdi, mikrotask küyüdə işimiz bitdi. Gəlir indi makrotask küyə. Makrotask küyüdə acılıq necə idi? Birinci bu set timeout var idi, sonra bu set timeout var idi və daha sonra da bu gəldi əlavə olundu onların arxasına. Yəni acılıq necə idi? Birinci bu set timeout, ikinci bu, üçüncü bu. Küylər də FIFO məntiqi ilə işlədiyinə görə birinci girən birinci çıxırdı axı. Birinci bu girib, birinci bu çıxacaq. Daha sonra da 6 girdi və ən axırda da 4 gəlib girmişdi. Ən axırda da 4 çıxacaq. Tamam mı? Ümid edirəm, bu dəyişik aydındır. Çünki çox qəliz bir şey deyil bu. Birinci sinkron kodlarımız 1 ilə 7 işə düşdü. Sinkron koddan sonra mikrotask işə düşür. Mikrotaskda 3 dənə promise var. Promisdə dağıcılıqla 3 icra olundu, 4 icra olunu bilmədi. Niyə? Çünki 4-ün içərisində bir dənə də set timeout var. Getdi set timeout əlavə elədi,
Makotas Çü'ye. İki ilə altın arxasına. Daha sonra gəldi, beşi icra elədi Mikotas. Tamam mı? Mikotas'ta bütün işler bitti. Keçdim də Makotas'ta. Makotas'ta da birinci buydu, sonra buydu, ən axırda da bunu ala biləmişdi. Ona göre 2, 6, 4 eyni acılıqla çıxdı. İkinci bir dənə də cifimiz var. Bu cifte deyərdim ki, elə birinci ilə eyni şeydi. Evde detallı incələyərsiniz, bunu özünüz də baxarsınız. Eyni işi görür. Təzdən bir də bunu izah eləmək istəmirəm. Sadəcə əlavə material olsun deyə qoydum bura ki, daha çox fikir formalaşsın sizdə. Daha sonra bir də mənim özümün yazdığım bir məqalə var. O məqaləni də göstərəcəm. İstəyən girib oradan da oxuya bilər. Medium məqaləsidir. Burada da həmin mövzuya toxunmuşam. Event loop necə işləyir? Hamısını detallı izah eləmişəm. Call stack-i də, hip-i də, sonra event loop-un özünü də, callback chain-i də, callback chain dediyim həmin o makrotask chain-i də, onu da və s. Detallı baxa bilərsiniz buradan da. Kiminsə də sualı olsa, sualın yazsın. Comment hissəsində əlimdən gələn qədər çalışacağım cavablandırım. Belə bugünlük bu qədər. Növbəti videolarda görüşərik.